Efirdə real intervyu vaxtıdır. 29 noyabr tarixində paytaxtımızda Azərbaycan Turizm Sammiti 2019 keçirildi və bununla əlaqədar bu günləri qonağımız Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadədir. Kənan müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir. İlk öncə paytaxtımızda keçirilən Azərbaycan Turizm Sammiti 2019 münasibəti ilə sizi təbrik edirəm. Təşəkkür edirəm, çox sağ olun. Diqqətiniz çox vacibdir bizə, çünki turizmin böyük bir hissəsi inkişafı mediyadan asılıdır və bizim keçirdiyimiz ikinci turizm sammiti idi. Bir il ərzində demək olar ki, bütün media bizim yanımızda idi və ilk növbədə Real TV və şəxsən siz, həmişə siz turizmə dəstək olursunuz və bu günlərim həm də əslində sizin də bir xoş gününüzdür. Çox sağ olun. Birinci sualım, ötən ilki sammitlə bu ilki sammitin fərqi olacaq. Nə ilə fərqləndi və özəllikləri hansıları idi? 2019-un sammiti ötən ilkinə əsas fərqi ondan ibarətdir ki, 2018-ci ildə biz ilk sammiti keçirəndə biz yeni qurulmuydu. Dövlət Turizm Agentliyi ölkə rəhbəri tərəfindən 2018-ci ilin aprel ayında yaradılıb və sentyabr ayında struktur deməli təsdiq edildi Dövlət Turizm Agentliyinin və artıq oktyabr ayında biz yeni komandamızı, Dövlət Turizm Agentliyinin, Azərbaycan Turizm Bürosunun yeni komandasını cəmiyyətə təqdim etdik ki, ölkə rəhbərliyin qoyduğu tapşırıqları kimlər və hansı yolla həyata keçirəcəklər. Bu sammit çox bir fərqli sammit idi ötən ilki, çünki ilk dəfə olaraq biz fərd olaraq hamımız, mətbuat katibi, şöbə müdürləri, sektor müdürləri, aparat rəhbəri və digər məsəl üçün rəhbərlər, mütəxəssislər və s. hamımız bir-bir təqdim olunduq cəmiyyətə və hamı ilə öz əlaqələrimizi, kontaktlarımızı bölüşdük ki, bax, bu insanlar sizə xidmət göstərəcək turizm sahəsində dövlət tərəfindən, dövlət qulluqçuları olaraq, dövlətə xidmət edən insanlar olaraq və əlbəttə ki, 2018-ci ilin sammitində əsas fərq ondan ibarətdir ki, bu ilki sammitdən biz onda planlarımızdan danışırdı. Hədəflər ölkə rəhbərliyi müəyyən edib, biz o hədəflərə çatmaq yollarını göstərirdik. Azərbaycanın yeni turizm brendini nümayiş etdirdik biz. Azərbaycanın 2018-2023-cü illəri əhatə edən turizm inkişaf konsepsiyasını təqdim elədik və o bizim işimiz üçün faktik olaraq start idi. Bir başlanğıc məqamı idi. Bu il isə 2019-cu ilin sammitində biz ilk ilimizin yekunlarını əlbəttə ki vurduq. Nəticələri göstərdik ki, bir il ərzində sammitdən sammitə olan dövrdə biz hansı məsələləri həll edə bilmişik, hansı problemlər hələ də qalıb və növbəti ilə, növbəti illərə nə ilə gedirik. Əlbəttə ki, bir nəticə, yəni rəqəm nəticəsi var ki, Azərbaycana gələn xarici vətəndaşların sayı 2019-cu ilin 10 ay ərzində 10,9% artıb. Bu, müsbət bir tendensiyadır. Bu, son illər davam edir və biz əminik ki, bu davam da edəcək. Və biz düşünürük ki, dekabr ayında artıq Azərbaycana təşrif buyurmuş 3 milyonuncu qonağımızı sərhəddə qəbul edəcəyik. Bu, Azərbaycan turizm üçün bir psixoloji hədd idi ki, onu da biz keçməli idi. Və növbəti 4 il üçün qabaqda olan hədəfimiz 2023-cü ildə 4 milyon eləməkdir bu rəqəmi. Yəni ki, 4 ilə daha 1 milyon artırmaqdır. Bunun üçün əlbəttə ki, bunun öz metodları var, alətləri var və necə bu qazanılır bu insanların gəlmək və bunun arxasında böyük bir iş durur. Bu həm dövlət səviyyəsində aparılan işdir, həm biznes səviyyəsində aparılan işdir və s. Azərbaycan turizmi sahəsinin qarşısında biz formalaşan sənayesinin qarşısında deyirik. Yəni ki, Cənab Prezidentin əsas tapşırığı İlk növbədə bu sənayi formalaşdırmaqdır. İki hədəf var, turistlərin sayını artırması və onları məmnun yola salınması. Bu, ilk növbədə xaricdə olan tələbatı öyrənməkdir və Azərbaycanda olan təklifləri formalaşdırmaqdır. Biz il boyu marketing araşdırmalı aparmışıq, təbliğat işlərini aparmışıq və
Bugün biz ölkə olaraq, turizm sənayesi sahəsi olaraq biz bundan bəhrələnirik ki, qonaqlarımızın sayı artıb və artım əminəm ki, davam da edəcək. Nəticələrdən söz düşmüşkən, elə Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev də sammitin açılış mərasimində açılış nitqi ilə çıxış edərək, ötən ilki sammitdən bu ilki sammitə qədər görülən işlər barədə məlumat verdi. İstərdim bu barədə danışaq. Ötən ilki sammitdən bu ilki sammitə qədər Dövlət Turizm Agentliyi hansı işləri görüb? Dövlət Turizm Agentliyinin fəaliyyət istiqamətləri əsas iki fəaliyyət istiqaməti var. Bu, həm turistlərin sayını artırmaq, turistlərə göstərilən xidmətin səviyyəsini artırmaqdır. Həmçinin də ki, mədəni irsin qorunması ilə bağlıdır ki, bu da Dövlət Turizm Agentliyi nəzdində bu il ərzində formalaşan qoruqların idarə etmə mərkəzi vasitəsilə aparılır. Yəni ki, bizim mədəni tarixi irsimiz var ki, məsəl üçün bizdə 7 qoruqdur bugün üçün bizim tabiçiliyimizdə. Bu Yanardağdır, Ateşgahdır, Baskal qoruğudur, Lahıcdır, Yuxarıbaşdır, Kişdir, Xınalıqdır. Biz ilk növbədə onların konsepsiyasını hazırlamışıq. İl ərzində təqdim etmişik ölkə rəhbərliyinə ki, orada bərpa, yenidən iş qurma, inkişaf işləri aparılsın ki, həmin qoruqlar turistlər üçün daha cəlb edici olsun. Amma məsələnin əsas fəlsəfəsi ondan ibarətdir ki, ilk növbədə bu tarixi mədəni irs qorunmalıdır mütləq. Turist gəldi, gəlmədi. Yəni ki, bu bizim irsimizdir, biz bunu qoruyacağıq və bunu daha cəlb edici eləyəcək turistlər üçün ki, onlar gəlir gətirsinlər, optimizasiya olsun, dövlət büdcəsinə ağırlıq bir o qədər düşməsin və Yanardağın, məsəl üçün, uğuru, Yanardağda artan rəqəmlər göstərir ki, bu qoruqlar real olaraq özləri yəni gəlir əldə edə bilirlər və hətta digər qoruqların idarə etməsinə reinvestisiya da etmək olur o məsəl üçün hansısa məbləğləri və s. Bu bir istiqamətdir. İkinci istiqamət əlbəttə ki, bu turizm, turistlərin daha çox cəlb edilməsidir. Bilirsiniz, burada ilk növbədə biz diqqət yetirdik, əlbəttə ki, xaricdə aparılan işlər, bu təbliğat işləri idi. Daxildə isə peşəkar kadrların hazırlanmasıdır, insan resursları, insan kadrların hazırlanmasıdır. Bu daha çox uzun müddətli bir məsələsidir və ən belə həssas məsələdir. Bizim tabiçiliyimizdə 3 təhsil ocağı var ki, bu Bakı Peşə Məktəbidir, Turizm Mingəçevir Kollecidir və Turizm və Menecment Universitetidir. Biz hər üçün də islahatlara başlamışıq və əsas məqsədimiz o idi ki, turizm sahəsində peşəkarlar yetişdirilsin. Həmən təhsil ocaqlarını bitirən insanlar nəinki diplomla təmin edilsin, həm də biliklə təmin edilsinlər ki, onların diplomları rəqabət, bacarıqlı bir diplomlara çevrilsin, tələbə şagird arasında şəffaf münasibətlər qurulsun və s. Bundan əlavə əlbəttə ki, yeni marşrutların qurulmasıdır, yeni növ turizm sahələrinin yaradılmasıdır, platformaların yaradılmasıdır, assosiasiyalara dəstəkdir və s. Qanunvericilikdə, məsəl üçün, yeni təşəbbüslərdir. İndi biz növbəti, məsəl üçün, hədəflərimizi müəyyən edirik. Bəlkə də mən biraz qabağa getmiş deyirəm ki, biz bu 2019-cu ilin sammitində onları ictimaiyyətə tam olaraq çatdırdıq ki, biz nəyə gedirik? Əlbəttə ki, bu gördüyümüz işləri iki dəfə artırmaqdan əlavə daha geniş planlar var. Bu həm yeni qanunun müzakirələridir, turizm haqqında qanunun, həm turizm reyestrinin yaradılmasıdır. Həm turizm sahəsində dövlət tərəfindən nəzarətin sistemləşdirilməsidir, həm sahibkarlar üçün güzəşli şərtlərin, güzəşli vergi şərtlərinin, kreditləşmə şərtlərinin deməli, formalaşdırılıb, yenidən baxılması və daha əlverişli edilməsidir, həm müəyyən subsidiyaların verilməsidir, həm, məsəl üçün, daxili Azərbaycanda fəaliyyət göstərən biznesmenlərə, həm də ki, Azərbaycan turizmi ilə bağlı fəaliyyət göstərən, məsəl üçün, şirkətlərə ola bilər, turizm şirkətləri ola bilər, avia şirkətlər və s. Yəni ki, 2018 işlərin başlanğıcı idi, amma əslində elə 2019 da böyük işlərin başlanğıcıdır. Çünki turizm sahəsi Azərbaycanda yeni inkişaf edən sahədir, dinamik bir sahədir. Hər gün, hər an bizim sahəmiz qarşısında yeni çağırışlar qoyur və əlbəttə ki, biz çox
çevik, dinamik, kreativ, innovativ olmalıyıq ki, əslində bu yeni çağırışlara da cavab verə bilək və yeni hədəfləri də qarşımızda qoya bilək. Artıq ölkəmizdə qış turizmi start götürüb və turistlər bölgələrimizə axın edir, paytaxta axın edir. Dövlət Turizm Agentliyi qış mövsümünə necə hazırlaşıb, hansı işlər görülüb və hazırda hansı işlər görülməkdədir? İsmail bəy, qış mövsümünə biz ötən qış mövsümü bitəndən sonra başlamışıq əslində. Çox böyük təbliğat işi aparılıb, platformalar yaradılıb, yəni ki, onlayn platformalar ki, hansı vasitəsi ilə biz təbliğatı aparırıq. Bundan əlavə, müxtəlif sərgilərdə, road show-lar keçirilib, B2B görüşlər keçirilib. Yəni, qış turizminin hədəfləyən bütün təbliğat işləri aparılıb həm sosial şəbəkələrdə və digər. O cümlədən, əsasən bu il biz Şaxdağ və Tufandağın təbliğatına daha çox üstünlük vermişik il boyu ərzində. Bundan əlavə, digər Azərbaycanın regionlarının qış turizm imkanlarını araşdırmağa daha çox diqqət yetirmişdik və araşdıraraq təbliğatına. Çünki Azərbaycanda qış turizmi tək Şaxdağ və Tufandağdan bitmir. Bu, elə regionlar var ki, orada da qış turizmini beynəlxalq dünya səviyyəsində inkişaf etdirmək olar. Bu, Qədəbəy bölgəsidir, Qaxdı, Şamaxın bölgəsidir və s. bölgələrdir ki, orada da konsepsiyalar hazırlanır o bölgələr üzrə. Bundan əlavə, qış vaxtı, qış turizmində biz bu il təbliğatda daha çox diqqət yetirmişdik. Mayıs turizminin, işgüzar turizminin təbliğatına ki, Azərbaycanda, Bakı və Abşeronda, bundan başqa Quba-Qusar regionunda, Qəbələdə, Şamaxıda, Şəkidə, Gəncədə, Lənkəranda infrastruktur yananıb ki, beynəlxalq tədbirləri, dünya səviyyəsində tədbirləri biz qəbul edək və keçirdik. Bilirsiniz, biz intensiv olaraq son zamanlarda Azərbaycanda belə tədbirləri keçirdik və nəinki Bakı, həm də regionlarımız belə tədbirlərə hazırdır və biz bunun təbliğatını aparırıq. Həmən o Azərkosmosla bir yerdə, məsəl üçün, əldə etdiyimiz uğurdu ki, 6000 nəfər qonağımız olacaq, deməli, aerokosmik, belə deyək, dünyanın aerokosmik mütəxəssisləri Azərbaycanda yığılacaq və s. bu kongreslər bürosu vasitəsi idi ki, aparılır. Həm də ki, əlbəttə ki, elə növ turizm növləri var ki, onların fəsli mövsümü olmur. Yəni ki, sağlamlıq turizmidir, məsəl üçün, tarixi turizmdir və s. ki, bunlar həm qışda, həm yayda əlbəttə ki, inkişaf edir. Əfsuslar olsun ki, indiyə qədər Azərbaycanda turizm mövsümlü xarakteri daşıyır, Azərbaycanda daha üstün mövsüm, belə deyək, Novruz bayramından başlayaraq indi bu il oktyabrın axırına kimi davam etdi. Çünki oktyabrın axırında da bizdə heç də payız havası deyil idi. Hətta biraz yaya oxşayan bir hava şəraiti idi. Daha çox insan o, məsəl üçün, mövsümdə Azərbaycana gəlir. Amma ölkə rəhbərliyində tapşırıq ondan ibarətdir ki, bir neçə il ərzində bu mövsümlülük aradan qaldırılsın. Azərbaycana ümumiyyətlə hansı ölkələrdən ən çox turistlər gəlir və Azərbaycanın hansı bölgələrinə səfər etməyə üstünlük verirlər? Ümumi mənzərə belədir ki, bax, bizdə ənənəvi bazarlar var idi. Sonra bir neçə il ərzində bir bazardan daha çox bizə turist gəlirdi ki, bu yaxın şərq bazarı idi. Yəni ki, birdən-birə oradan sıçrayışla artım oldu. O da xaotik bir şey deyirdi. Əlbəttə ki, institusional qərarlar verilmişdi bu viza sistemi ilə bağlı və s. ki, o daha çox geniş qapıları açmışdı. Bu il mənzərə fərqli oldu, çünki tam yeni bazarlar açıldı və indi Azərbaycana gələn qonaqların coğrafiyası belə deyək, Avrasiyanı tam olaraq əhatə eləyir və ondan da qırağa keçir. Yəni ki, məsəl üçün, artım, bu, əlbəttə ki, ilk beşlik Azərbaycana gələn bu Rusiya, Gürcüstan, Türkiyə, İran və Səudiyyə Ərəbistanı vətəndaşlarıdır. Bu da, məsələn, Səudiyyə Ərəbistanı bu ilin yenilikdir ki, top beşlikdə yer tutub. Bundan əlavə, böyük artım var Avropa istiqamətindən, bu, daha böyük artım Böyük Britaniyadandır, Fransadandır, Polşadandır,
İtaliyadandır, İsveçrədəndir, Almaniyadandır və s. Amerika Birləşmiş Ştatlarından artım var, Kanadadan var artım, çox böyük artım var. Misal üçün Cənubi Asiya, Mərkəzi Asiyadan, bu Hindistan, Pakistan, Çindən, Cənubi Koreyadan, Yaponiyadan böyük artım var. Müəyyən azalma məsəl üçün var bəzi yaxın şərq ölkələrindən. Bu məsəl üçün Küveytdir, İraqdır və s. O da proqnozlaşdırılan bir fərq idi. Həmən bölgədən artım və Səudi Ərəbistanı mən dedim, İsraili dedim və s. daha rəngarəng oldu. Yəni ki, Avropalılar çoxalır, uzaq şərqdən gələnlər çoxalır, Cənubi Asiyadan gələnlər çoxalır və MDB ölkələrindən də hətta gələnlərin də sayı çoxalır. Hara gəlirlər daha çox? Ən əsas gəldikləri yer Bakı Abşeronda əlbəttə ki, çünki Bakı Azərbaycan üçün bir xabdır, yəni ki, qapılarıdır Bakı Azərbaycanın. Bundan əlavə isə bizə gələn qonaqlar daha çox 4 dəhliz üzrə öz səyahətlərini qurur. Bu Bakı Şimal, Bakı Balakən istiqaməti, yəni orada Şamaxı, İsmayıllı, Qəbələ, Qax, Zaqatala, Şəki və s. Bakı Gəncə istiqamətidir. Üçüncü və Bakı Cənub istiqamətidir ki, bu iki istiqamətlər də son bir neçə ildə populyarlaşıb həm daxili, həm xarici turistlər arasında. Çox sağ olun Kənan müəllim. Siz sağ olun, təşəkkür edirəm. İşlərinizdə uğurlar arzulayıram. Qeyd edim ki, qonağımız Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə idi. Mövzumuz isə paytaxtımızda keçirilən Azərbaycan Turizm Sammiti 2019, ölkədə turizm sahəsində görülən işlər və qış mövsümünə hazırlıq idi. Bizdən bu qədər, realı izləməkdə qalın, çünki dünyada və ölkədə baş verən ən son xəbərləri operativ olaraq biz sizə çatdırırıq. Salamat qalın.